uğurlu əks hücum əməliyyatı nəticəsində düşmənin canlı qüvvəsinə və hərbi texnikasına böyük ziyan vurulmuşdur və əks hücum nəticəsində bir neçə işğal altında olan bir neçə yaşayış, Azərbaycanın yaşayış məntəqəsi işğalçılardan azad edildi. Bu münasibətlə bütün Azərbaycan xalqını təbrik edirəm. Hörmətli tamaşaçılar, bir qədər öncə də qeyd etdiyimiz kimi, Azərbaycan Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev jurnalistlər üçün briefing keçirdi və həmin briefingdə açıqlanıb ki, bəzi torpaqlarımız işğaldan azad olunub. Gözümüz aydın olsun. Hörmətli tamaşaçılar, hazırda aldığımız bir məlumatı da diqqətinizə çatdıraq. Füzulinin 4 kəndi və Cəbrayilin isə 2 kəndi işğaldan azad edilib. Gözümüz aydın olsun. Quruyur xalqımızı, nizamlı milli yurdumuz. Peşəkardır, müzəffər, inamlı milli yurdumuz. Quruyur xalqımızı, nizamlı milli yurdumuz. Peşəkardır, müzəffər, inamlı milli yurdumuz. Cəsurdur deməli Ümmətin addımlar ilə Üst tutub ancaq irəli Ucalır şərəfli Ehtiramlı milli yurdumuz Ucalır şərəfli Ehtiramlı milli yurdumuz Qoruyur xalqımızı Nizamlı milli yurdumuz Peşəkardır Müzəffər inamlı milli yurdumuz Diqqət edir taktiki incəliklərə Yanaşır məsuliyyətlə bütün öhdəliklərə Dəmir iradəli intizamlı milli yurdumuz Dəmir iradəli intizamlı milli yurdumuz Qoruyur xalqımızı nizamlı milli yurdumuz Peşəkardır müzəffər inamlı milli yurdumuz Tələblərə uyğun döyüş hazırlığını Günü gündən artırır davamlı milli yurdumuz Günü gündən artırır davamlı milli yurdumuz Qoruyur xalqımızı, nizamlı milli yurdumuz Peşəkardır müzəffər inamlı milli yurdumuz Sinlənə mərdlik sədaqət örnəyidir Bu prezidentimizin qayğısıdır, dəstəyidir Ki edir tərəqqi sülh məramlı milli yurdumuz Ki edir tərəqqi sülh məramlı milli yurdumuz Qoruyur xalqımızı, nizamlı milli yurdumuz Peşəkardır müzəffər inamlı milli yurdumuz We'll be right back.
haksız hesapsız görülen işler hədər. Arif baş komandan döyüş əmrini versə əgər, yadı düşmən üzərində çalar əlbəttə zəfər. Cəsurlu əzəmətli izdihanlı milli yurdumuz, cəsur əzəmətli izdihanlı milli yurdumuz, qoruyur xalqımızı nizamlı milli yurdumuz, peşəkardır müzəffərin anlı.